Əsas dövrümüzdə piyada keçidləri insanın həyat təhlükəsizliyinin açarlarından biri hesab oluna bilər. Bəs keçidlər nə vaxt yaranıb? Keçidlərin tarixi 2000 ildən artıq bir dövrə əhatə edir və ilk dəfə Pompeyin xarabalıqlarında tapılıb. Yol üzərində daş sütunlardan salınmış bu ilk piyada keçidi piyadalara Pompeyin drenaj və kanalizasiya sistemi üzərinə basmadan küçəni keçməsinə imkan yaradıb. Yerə, sən yaxşı adamdırsan. Hə. Həradəyəm, 2 manatını verəcəyəm. Və e? əki olansan, e, mən pula çəkdim. Sənə 2 manat da verim. İş pulda da ödəyir, 2000 manat normaldadır. Dinləyicilərin aktual problemi, istər sürücü, istərsə də piyada üçün eynidir, diqqətsizlik. Bu hal ölkəmizdə gün ərzində minlərlə yol qəzə hadisələrinin baş verməsinə səbəb olur. Bəs kimdir günahkar? Bu sual özü də sual altındadır. Bir çox hallarda günah sürücüdə hesab olunsa da, əksər hallarda hadisələr piyadaların laqeydliyi zindən baş verir. Maşerbaçımızda bir çox keçidlər istifadəyə verilib. Bəzi keçidlərinsə tikincisi davam edir. Dünyada 3 çür keçiddən istifadə edilir. Yeraltı piyada keçidləri, yerüstü keçidlər və zebra adı ilə tanınan yol üzərində çəkilmiş enli zolaqlar. Bəs piyadalar niyə keçidlərdən istifadə etmədən magistralı keçirlər? Suala belə cavablar verilir insanlar nə üçün keçid istifadə etmirlər? O, ki, <laughs> böyle çok, böyle Bu yəqin ki belə çox belə maraqlı sualdır. Bu insan özündən asılıdır. Yəni e, keçid ona görədir ki, yəni hər ehtimala qarşı e, təhlükə bir şey yaranmasın, yani, təhlükəsizliyi. Hə. Sizə insana nə üçün piyada keçidlərini istifadə etmirlər? Yəni bəyəxan özünüz də görürsüz ki, biz çəkirik. Insana caf vermək istəmirik. Hə ancaq təhlükədir. Yəni burada məndə polis də olmalı idi. Heç polisi dayanıb, maarifləndirmə kimin yoxdur. Sadəcə oynayırlar polislə. Piyada keçidlərini səbəb insanlar istifadə etməməyin səbəbindən görürsüz. Hər gecə də ondan sonra pintili ilə, ondan sonra nə bilim batri başlığı da, güy özünə burdan keçməyib, nə bilim ayıb bilir də baş üstə. Amma ağıllı insanlar, ağıllı insanlar keçidə keçməyə başdır uşbu və əbəttə ki adətənlərindən istifadə edirsiniz. Bəs bəzi insanlar istifadə etmə səbəblərini nəyə görürsüz? Təmbərlikdə. Aşağı düşmək istəmərlər. Biz isə istifadə edə bilərik. Çünki qara daxil yoxdur, çox uzaq məsafədə olur və ora gedər götürməyə səbəb. Mən məskərləşən ki, siqara çəkibəm, prefordlarda onu bilir istifadə edəndə. Həqiqətən elə adam görürəm ki, prefordları ona görə az olur. Keçidlər də niyə istifadə olunmur daha çox? Nə olur? Hamı keçirtdir. Həm keçir, yolüstü keçənlərə və onları qoruyurlar. Hamısı yerə atılmır. Çinləndirmə olunur burada. Bu barədə psixoloqların fikri isə daha maraqlıdır. İnsanların nə va ad edirik piyada keçidlərinin kəsməsinə də yolun üzəmindən keçmələri. Nə va ad ediriz yəni əslində ölçənizdə mənim özünüm şəxsə fikirləndirəm də, yəni çox xoşuma gələn bir tərəf insanların bixeyeral yanaşma tərzinə, yəni cəza və mükafat prinsipi əsasında e, bu davranışlarına qarşı cəzalandırılmalıdır. E, bu cəzalandırılmanın prosesinin xoş gələn tərəfi odur ki, e, insanlar üçün yol keçid ayrılıb, hansı insanlarız bir qrup insanlar zaman var idi, yol keçidlərinin olmamasından şikayətlənərək bunu deyir, amma sonra həmin insanın yol keçidindən deyil, yoldan istifadə etdiyini görürük. Bunu səbəb olan faktor vər çalma prosesidir. Onlar zaman-zaman vər çalıb vəlar. Amma bu cəza mükafat sisteminin belli bir müddətdə terapiyə qaidəsində, yəni onları maarifləndirəcəyini qarşısına çıxmaq üçündür. Yəni ki, yəni bir neçə dəfə o adam cərmələnəcəksə, yəni bi xəbərli yanaşma, deyək ki, ə, heç birimiz daxilişdə nazirin qarşısından keçəndə əylənə elənə keçmirik və həqiqətən məhkəmənin qarşısında sevinən insan görmürük. Bunun səbəbi nədir? Çünki biz bilirik ki, cəza mükafat sistemi var. Acı məktəbdə də oxuyanda yaxşı oxuyuruq, mükafatlanırıq, 5 alırıq. Əgər pis oxuyuruq, 2 alırıq. Yəni bu sosial sistem özü bir xəbər yarışma üzərində qurulduğu üçün və insanları da kütlə şəkildə idarə edə bilmək üçün, məsələn, insanlarda ümmi fikir yaratmaq üçün ki, keçillərdən keçməsi üçün bunun üçün cəzalar təqrib olunmuşdur və cəzalar da təbii ki təsirli olunma səbəbi odur ki, çünki bəzi insanlar, verilmiş halda, bir çoxları bu prosesdən tez başa düşür, bir çoxları isə bu vərdişi, bu instinkti unuda bilmədiyi üçün davamlı olaraq təkrarlayır -təkrar və həmin yoldan keçməyə məcburdur. Təbii ki, dövlət yeraltı keçidlərdən istifadə etməkdən boyun qaçırma hallarına qarşı müəyyən cərimələr təyin edib. Bəs bu tədbirlər yol qəza hadisələrinin qarşısını alırmı? Bu sual ilə yol patrol xidməti işçilərinə müraciət etsəm də, lazım olan cavabı əldə edə bilmədim. Sonda isə hər kəs üçün bir kartımız var.